Çək köynəyi. Bax, bax, bunun yarasına bax, canlı şəhiddir, baxın. Baxın, canlı şəhiddir. Baxın. Ay parlament oturan vəkillər, baxın da, baxın. Qarabağ 50, 1973-cü il təvəllüdlü Ağdaş sakini 1993-cü ildə Heydər Əliyevin devrində hərbi çağırışa çağırılmışam. 94-cü ilin 25-də ağır nahiyəli, iri həcimli yara ilə sol qulaq partlayışı, sağ qulaq cingiltisi ilə çıxmışam. Bunların qarşısında vətən mənə xidməti xasiyyətnaməmdə vətən igid oğlanlarının unudulmayacağını ifadəsi ilə və yazılısı, yazılı surətində təqdim etmişdi. Beləsi bir məqamda mənim 132 manat borcum olan ərəfələrdə, hal-hazırda 132 manat borcum var, mən qapıma işıq pulun yığanları göndərib ki, işığı kəssin. Mən işığın kəsilməsinə icazə verməyib, getmişəm müdürün yanına. Müdür mənim yaramı da görərək qaldırıb yaramı göstərdim. Göstərə-göstərə. Onun axırın sözü bu oldu ki, mənlik döylü, kimdən ötürü vuruşmuşsan, get, o da ödəsin. Sənin işığın yeri gələcək, kəsiləcəkdir. Pul ödənilməlidir. Mən demirəm ki, pulu ödəmirəm. Qismən ödəyirəm. Gələcəyin alimləri seminarında mənim uşağım 9-cu sinifdə oxuyur, çıxış eləyibdir, dərman preparatı hazırlamağa çalışıbdır, ali savadlı gələcəyin nəsil olasıdır. Ona işıq lazımdır ki, işıqda otursun, dərsini oxusun, savadını yetişdirsin, gələcəkdə savadlı nəsilimiz olsun. Bizim işıq idarəsi müdürü deyir ki, mənlik döylü nazirlikdən beləsi bir komanda gəlibdir. Xahiş edirəm nazirdən. Və əmr eləyə də bilərəm nazirdən, çünki mən onu qorduğuma görə o nazirlikdə oturubdur. Xahiş edirəm bunun və bir tədbirini öz tərəfinizdən görəsiniz. Burada yığılmaqda məqsədimiz budur ki, işıq idarəsinin müdürü at oynadır, arkadaşlar.